Vaxtınız xeyir olsun değerli izleyiciler. Yeniden sizinle mənim Sevinç müəlliməm. Hazırda mən sizə nəinki ikinci sinifdə, eyni zamanda üçüncü və dördüncü sinif şagirdlərinin də dərslərində istifadə edə biləcəkləri bir məlumatı çatdıracağım. Hərəkət bildirən sözlər haqqında danışacağıq və hərəkət bildirən sözlərdə zamanları bugün sizə izah edəcəm. Bildiyiniz kimi, tərkibində, içərisində hərəkət olan sözlər hərəkət bildirən sözlərdir. Qaçmaq, danışmaq, yürümək, qışqırmaq, ağlamaq. Hər birinin içərisində bir hərəkət mövcuddur. Buna görə onlara deyirik biz hərəkət bildirən sözlər. Övladımız çox asan şəkildə bu formada başa düşəcəklər deyə çox sadə dillə bir onların anlayacaqları çox primitiv bir dillə bu şəkildə izah edə bilərsiniz övladınızı. Hərəkət bildirən sözlər 3 zamanda işlənir. Yəni, hərəkət indi baş verir, keçmişdə baş verir və yaxud da ki, gələcəkdə baş verir. İş və hərəkətin danışılan zamanda baş verdiyini bildirən sözlər indiki zamanda olan sözlərdir. Yəni, iş və həmin hərəkət hazırda, indi baş verir. Biz yuxarı siniflərdə feil olaraq öyrənəcəyik bunu, hərəkət bildirən sözləri, amma ibtidai sinifdə daha çox hərəkət bildirən sözlər və 4-cü sinifdə daha çox feil olaraq öyrəndiyimizə görə adını feil deyil də hərəkət bildirən sözlər olaraq deyirəm. İndiki zamanda baş verən hərəkət, hərəkətin indi, hal-hazırda, bu dəqiqə baş verdiyini bildirir və indiki zamanı hərəkət bildirən sözü düzəldən bir şəkilçi var. Bu şəkilçi ır üzəri 4 deyə yazılır. Bu deməkdir ki, şəkilçi ır, ir, ur və ür şəkilçisidir. 4 cür yazılır. Feilin sonuna, yəni hərəkət bildirən sözün sonuna qoşularaq, hərəkətin hal-hazırda indi bu dəqiqə baş verdiyini göstərir. Məsələn, yazıram. Buradakı ır hərəkətin indi baş verdiyini bildirir. Gəlir. Oxuyur. Qaçır. Bu sözlərdəki ır, ir, ur, ür şəkilçiləri hərəkətin hazırda indi baş verdiyini göstərir. Həmin şəkilçini feilin sonluğuna, yəni hərəkət bildirən sözün sonluğuna əlavə edərək hərəkətin indiki zamanda baş verdiyini övladımıza öyrətmiş ola bilərik. Və eyni zamanda bu feilə, bu hərəkət bildirən sözə nə edir deyə sual veririk. Nə edir? Qaçır. Nə edir? Yazır. Nə edir? Gəlir. Nə edir? Oxuyur şəklində sualla müraciət edirik. Keçirik keçmiş zamana. Keçmiş zaman adından da göründüyü kimi keçib bitmiş, köhnədə qalmış bir hadisəni hərəkəti bildirir. İşin və hərəkətin danışılan vaxtdan, yəni indi biz danışdığımız vaxtdan daha əvvəl baş verdiyini göstərir. Yuxarı siniflərdə biz keçmiş zamanın iki növünü öyrənəcəyik. Şühidi keçmiş və nəqli keçmiş zaman. Bunlara toxunmayacağım. Ancaq mən sizə şəkilçisini bildirəcəm. Hazırda ikinci sinif səviyyəsində öyrənə biləcəkləri şəkilçini və sualı deyəcəm. Bu, D üzəri 4 tələffüz zamanı. D, di, du və dü şəkilçisidir. Bu 4 şəkilçinin köməyi ilə keçmiş zamanda baş verən hərəkəti ifadə edə bilərik. Məsələn, yazdı, oxudu, gördü və bildi. Bu hərəkət bildirən sözlərin sonundakı d, di, du, dü şəkilçiləri hərəkətin keçmiş zamanda baş verdiyini, yəni hazırda danışdığımız zaman baş vermədiyini, daha öncəki vaxtlarda, keçmiş zamanlarda baş verdiyini bildirir. Keçmiş zamanın əslində sadəcə bir dənə şəkilçisi yoxdur. D, di, du, dü şəkilçisidir. Mış, miş, muş, müş şəkilçisidir. Bir də ıb, ib, ub, üb şəkilçisidir. Bunlar gələcəkdə bizim keçəcəyimiz şəkilçilərdir və keçmiş zamanın gələcəkdə öyrənəcəyimiz iki növlərindən biridir.
Biz hazırda şuhidə keçmiş zamandan danışdığımıza görə do, di, du, du şəkilsindən istifadə edirik və sualımız nə etdi olur. Həmin hərəkət bildirən sözə sual olaraq nə etdi sualını veririk. Yazdı, nə etdi? Oxudu, nə etdi? Gördü, nə etdi? Bildi, nə etdi sualıyla müraciət edib hərəkət bildirən sözü təyin edə bilirik. Keçirik gələcək zamanı. Gələcək zamanda adından görsəndiyi kimi hərəkətin hələ gəlmədiyini, gələcək bir zamanda, sonraki dövrdə baş verəcəyini xəbər verir. İşin və hərəkətin danışdığımız vaxtdan, yəni indiki zamandan daha sonra icra olunub-olunmayacağını bizə bildirən zamandır gələcək zaman. Gələcək zamanın sual şəkilçisi acaq, əcək şəkilçisidir və gələcək zamanın da iki növü var. Qəti gələcək zaman, qeyri-qəti gələcək zaman. Mən hazırda sizə qəti gələcək zamandan danışıram və qəti gələcək zaman ikinci sinif səviyyəsində öyrənilə biləcək növü olduğu üçün, daha asan, daha qavranılan olduğu üçün acaq, əcək şəkilçisindən danışacaq. Acaq, əcək deyə, acaq, əcək şəkilçisi deyə yazılır və sualı nə edəcək olacaq? Nə edəcək? Gələcək, oxuyacaq, biləcək, öyrənəcək, yazacaq, əkəcək, gedəcək sözlərindən istifadə edərək sondakı acaq, əcək şəkilçilərindən təyin edə bilərik ki, həmin hərəkət bildirən söz gələcəkdə icra olunacaq. Gələcək dediyimiz 1 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə, 1 saat, 1 gün, 1 həftə, 5 gün, 1 ay, 1 həftə kimi sonrakı dövrləri əhatə edən zamandır. Yəni, danışdığımız vaxtda deyil, daha sonra icra olunan hərəkəti bildirir. Və sualımız nə edəcək sualdır? Belə əziz dostlar, bugün ikinci sinif səviyyəsində və üçüncü sinifdə də istifadə edə biləcəyimiz nisbətən dördüncü sinif üçün də biraz daha çətinləşdirilmiş formada sizə hərəkət bildirən sözlərin zaman anlayışını izah etmiş oldum. Hərəkət bildirən sözləri biz yuxarı siniflərdə fail deyə öyrənəcəyik və fiilin, yəni hərəkət bildirən sözlərin 3 zamanda, indiki, keçmiş və gələcək zamanda işlədildiyini, hansı suallara cavab verdiyini, hansı şəkilçilərlə düzəldiyini izah etmiş oldum. Növbəti dərs artıq 2-ci sinif Azərbaycan dili dərsliyi üzərində mövzuların və tapşırıqların izahı olaraq yenidən qarşınızda olacam. Növbəti dərsimizdə görüşmək diləyilə, kanalımıza abunə deyilsinizsə abunə olmağı, bildirişlər düyməsini açıq saxlamağı, rəylərinizi yazmağı, təklif, irad və xahişlərinizi bildirməyi, eyni zamanda ətrafınızdakı dostlarınızı, tanışlarınızı kanalımıza istiqamətləndirməyi unutmursunuz. Növbəti dərsdə görüşmək diləyilə dostlar, hələlik!